Dəcəl Nəvən Məsumə. Şeirin müəllifi şair Musa Zəngilanlı. Şeiri səsləndirir şair Telli Sənəm Borçalı. Olsa da övladımız, fərqi yoxdur, oğlan, qız. Cahanda mənə əziz Dəcəl Nəvən Məsumə. Mənim arzum, diləyim, hər vaxt vuran ürəyim, yorulanda dincliyim, dəcəl nəvəm Məhsumə. Sehrimdir, təbibimdir, incə vuran qəlbimdir, ay xalat həkimimdir, dəcəl nəvəm Məhsumə. Babasının qucağından düşməyibdir bircə an, şirin şəkər mehriban, dəcəl nəvəm Məhsumə. Açılmamış çiçəkdir, güllərdən də göyçəkdir, göydən inən mələkdir, dəcəl nəvəm Məhsumə, dəcəl nəvəm Məhsumə.